14-dən Azalın mövsümü reysləri sırasına qatılan Bakı-Bodrum reysi ölkəmizdən Bodruma gedən turistlərin sayını artırıb. Mövsüm ərzində 16 mindən çox həmyerlimiz Türkiyənin bu cənnət məkanında istirahət edib. Turizm mövsümünün başa çatması ilə əlaqədar sonuncu reys sentyabrın 10-da reallaşdı. Türkiyənin bənzərsiz gözəllikdə tətil cənnəti olan Bodruma son reysin sərnişinləri arasında Azərbaycanın kütləvi informasiya vasitələri nümayəndələri də var idi. Bura Türkiyənin cənnət məkanlarından sayılan Egey dənizinin sahilində bəyazla mavinin hökm sürdüyü, öz çimərlikləri və Yunan şəhərlərini xatırladan mənzərələri ilə məşhur olan Bodrumda. Azal biz jurnalistləri Bodrumun Turgut Reis bölgəsində 5 ulduzlu yüksək xidmət göstərilən lüks otel Garden of Babylon'da 3 gün qonaq etdi. Bodrumun tarixi məkanlarına da ziyarətlərin təşkil olunduğu 3 mənalı gün. Helen dövründən günümüzə gələn əhəmiyyətli qalıqlardan biri olan antik teatr, 16-cı əsrə aid iki liman arasında 3 tərəfi dənizlərlə əhatəli qayalıq bir yarımada üzərində qurulan Bodrum qalası. Kalenin yapımı 15. yüzyıl, 16. yüzyıla kadar sürüyor. 100 yıl kadar ve kalenin adını Petrum Kalesi koyuyorlar. Yani St. Peter'in kalesi. Kaleyi yaptıktan sonra kaleyi St. Peter'e adıyorlar. Ve şehrin adı da o dönemden sonra Petrum şehri olarak anılmaya başlanıyor. Bu isim daha sonra Petrium ve Bodrum olarak değişerek bugünümüze Bodrum şeklinde süre geliyor. Göz oxşayan mavi Egey dənizi, damsız 2 mərtəbəli evlər. Azərbaycan Hava Yollarının iyunun 14-dən başlatdığı Bakı-Bodrum birbaşa aviareysi sentyabrın 10-da son uçuşunu həyata keçirdi. Reysin fəaliyyət göstərdiyi bu müddət ərzində Bakıdan Bodruma 16 mindən çox turist gəlib. Bakıdan gələn turistlərin çoxu Bodrumun ən elitar otellərində dincəliblər. Bodrum şəhərinə indiyə qədər 10 minə qədər bu il turizm mövsümündə sərnişin daşımış. Antalya isə 12 min nəfərdən çox sərnişin turist daşımışdır. Və bu da ki, Azərbaycan Hava Yollarının Respublikada turizmin inkişafının ən böyük köməyidir. Reysin fəaliyyət göstərməsi Bakıdan Bodruma səyahət edənlərin işini də xeyli asanlaşdırıb. Bakı-Bodrum reysi gördüğünüz kimi yani çok güzel bir reysti. Yani biz hem bundan istirahat için işimizi görebildik, çok rahat oldu. Yani ailevi gidip Bodrum'a qayıtmamız, uşaqlar yanında başqa reyslər dəyişmədən gedib və gəlməyimiz çox rahatsızlıq verdi bizə. Həqiqətən də əvvəl çox əziyyət çəkirdik biz bu 2 dəfə Pirazatka ilə gedirdik, amma bu dəfə birbaşa getdik. Çox yaxşı oldu, çox razılıq edirik və azalıq xidmətlərindən də çox razıyıq. Həqiqətən də işlərini yaxşı qura biliblər. Bu gözəl diyarı görməyə imkan yaratdığına görə tura qatılan hər bir jurnalist Bakıya bol və bir ömür boyu unudulmayacaq xoş təəssüratla döndü. Azərbaycan Hava Yollarının biz jurnalistlər üçün təşkil etdiyi bu səfər bir növ xoşməramlı missiya adlandırmaq olar. Çünki Bodrumda olmaq, oranın xoş səfalı yerləri ilə tanışlıq, görməli yerlərlə tanışlıq bizim üçün xoş təəssüratlar oyatdı. Bunun üçün biz ilk növbədə Azərbaycan Hava Yollarına təşəkkürümüzü bildiririk. Biz jurnalistlər, istərsə də operatorlar çox gərgin iş rejimində çalışırıq həmişə. Xüsusilə də yay fəslində, yay aylarında bizim işimiz 1-ə 5 artır. Bu istirahət bizim üçün çox yerinə düşdü. O gərgin iş dönəmindən sonra çox yaxşı gəldi və 3 gün olmasına baxmayaraq biz bu 3 gündə çox yaxşı dincəldik. Buna görə Azal rəhbərliyinə təşəkkür edirik ki, jurnalistlər üçün belə bir imkanı yaratdı. Azərbaycan Hava Yolları qapalı səhmdə cəmiyyətinə öz təşəkkürümüzü bildiririk. Ona görə ki, bir qrup jurnalist operat heyətini Azərbaycandan yığıb Türkiyənin Bodrum şəhərinə səyahət apardı bizi. Azal tələbata uyğun olaraq gələcəkdə Bakı-Bodrum reysinin sayını artırmağı düşünür. Nəriminə Məmmədova, İskəndər Qəmbərov, Bodrum Space.